Gigiyena və Epidemiologiya Mərkəzi həyəcan təbili çalır. Paytaxtda zirzəmləri çirkəb suları və qarışıq qurun suları ilə dolan binalar epidemiya mənbəyidir. Biz ötən il aprel-may aylarını geniş birgə müayinələr keçirdik və həqiqətən də müşahidə etdik ki, bu günə qədər, yəni olan Respublikanın, yəni Bakı şəhərini biz götürdük, Bakı şəhərinin ərazisində 236-dan artıq zirzəmdə sulu zirzəmi yəni müşahidə olmuşdur, aşkarlanmışdır. Aparılmış entomoloji araşdırmalar, yəni oradan götürmüş su nümunələrinin tədqiqat nəticələrinə görə həmin deməli zirzəmlərdə həm qurun suları, eyni zamanda bir qismində məişət çirkab suları, yəni kanalizasiya suları, bir qismində isə kommunikasiya xəttinin hassas olması nəticəsində su, kanalizasiya və digər qurun suyun qarışığı müşahidə olmuş. Yəni bizim tərəmizdən də bununla əlaqədar olaraq Bakı Şəhər İcra Hakimiyyətinə geniş araş təqdim olmuş. Bu günə qədər Qaradağ, Xətai, Nizami və Binəqədi rayonlarında ümumilikdə 236 binada sulu zirzəmə aşkarlanıb. Ziyəddin Kazımov son vaxtlar yığıntıların çox olması səbəbindən bu sayın daha da artacağını bildirib. Gigiyena və Epidemiologiya Mərkəzinin direktor müavini Afaq Əliyev isə payız-qış mövsümü ilə əlaqədar əhali arasında yayılan qrip və kəskin respirator virus infeksiyaları barədə məlumat verib. Gündəlik daxil olan məlumatlara əsasən ağır xəstələr təcili yardıma müraciət edirlər. Son günlər müraciətlərin sayı 2-3 dəfə azalmışdır. Yəni, bu xəstəliyin piki ən yüksək səviyyəsi hal-hazırda olmuşdur, dekabr ayına düşmüşdür. Yəni, yenə də qeydə alınan hadisələr epidemioloji həddi keçməmişdir. Yəni, epidemik vəziyyət yoxdur Azərbaycanda. Respirator virus infeksiyaları mövsümə xas olan vəziyyətdə, səviyyədə qeydə alınır. Artım yoxdur. Yəni, epidemioloji həddə belə hələ çatmamışdır. Yenə deyirəm, bir qədər dekabr ayında xəstəlik var idi. İndi azalmaya doğru gedir.